Cənubi Qafqaza artıq Ermənistan vasitəsilə qərb soxulmağa başlayıb. Bu, Avropa İttifaqı missiyasının fəaliyyətə başlaması ilə hiss olundu. Bəs nə düşünürsünüz? Bu görüş baş tutacağı təqdirdə, yəni yenidən Moskva formatı, Moskvanın vasitəçiliyi işə düşəcəyi təqdirdə qərbdən necə reaksiya gələcək? Nəzərə alsaq ki, Avropa İttifaqı missiyası Ermənistandadır. Ümumiyyətlə, necə bir tapşırıq gələcək? Vəfa xanım, mən açığı deyim, mənim ixtisasım politologiyadır. Bizdə müəllimlər öyrədirdilər, 2 üstə gəl 2, 4 edir, 5 edir, 3 edir. Amma heç vaxt 9 eləmir. Yəni, Ermənistanın və Moskvanın 2 üstə gəl 2, 9 etmək, 90 etmək cəhdləri uğursuz alınacaq. Eyni ilə, qərb dövlətləri dediyimiz, bilirsiniz, qərb yeknəsək anlayış deyil. Qərbin içində London var, Washington var və Avropa Birliyinin içində də parçalanmalar var. Ümumiyyətlə, əgər ümumi planda götürsək, onların cəhdləri, İravan vasitəsilə regiona girmək cəhdləri ölü doğulmuş bir uşaq kimidir. Mən bayaq qeyd etdim, o mülki misiya orada nə iş görür? Hansı maraqları müdafiə edir? Mən deyim, neynəmək istəyirlər onlar? Onlar rəsmi İravanda yenidən bir erməni dövləti. Funksional, dövrə uyğun, dövrə səsləşən, ayaqlaşan və yeni bir zamanla ayaqlaşan dövlət bir qurmaq istəyirlər. Biz bunun hər vəclə qarşısını almalıyıq. Çünki daşnaq nasist ideologiyasına məxsus sahib olan siyasi elitanın İravanda qaldığı müddətcə Azərbaycan rəsmi Bakı imkan verməyəcək ki, İravan hansısa bir Qafqazın təhlükəsizliyinə zid və Azərbaycan rəsmi Bakının maraqlarına zid addımlar atsın.